Emosiya, emosiya yo'qdi, emosiya. Emosiya, emosiya lazım, emosiya. O emosiyalardan yok et duvara çekip anlardasın, yok. Emosiya lazım, emosiya. Biraz yoksa o gözde biraz sahnemizde indi ulduzların sayı çok. Ancak onların hiç bir faydası yok. Biri klip çektirip sığırlar ekrana. Sanırı sənətkarları çağırır meydana. Deyilə, deyilə düzük sənətkar. Sənətkarları hesab edirlər samovar. Sonra da hərəsi çəkilir bir qırağa. Başlayırlar birbirlərini qırmağa. Elə bilirlər qırsalar hörməti artacaq. Sabah amma onlardan danışacaq. Bir günlük hörmət nə gərəkdir? Bir günlük şöhrət kimə fərəkdir? Çalış bu sənətdə sənətkarlıq edəsən. ATV çal çağırın canına düşməyəsən. Esrada da baş alıb gedir plagiyat. Plagiyatla da yaranır qalmaqalı həyat. Türklər tutulub qalmaqalı ateşinə. Niyə, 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 niyə mahnılarını uğruyulur qardaş deyə. Deyə, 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 deyə bəhs məgə. Yox da Azərbaycanda mahnı yazan məgə. Yox da Azərbaycanda şair insan. Nə şövdü var? Niyə oxumursun? Axı bizim musiqi mədəniyyəti bata bata gedir. Müğənni bəstəkar bir-birini didir. Musiqi mədəniyyəti bata bata gedir. Müğənni bəstəkar bir-birini didir. Saxlayır Rəşad, davam edir Rəşad. Sənəmizdə indi çoxalıb bir savad. Danışır faydana güdən. Heç xəbərləri yoxdur özlərində. Bu elin özlərini reklam etdirirlər. Sonra komputuna səslərini düzəldirlər. Mən gülən bülbüləm. Taş qaldaqsa adam bir sənətkarı təkbir eləyər. Nə? Sənətkar? Sənətkar? Sənə sənətkar deyənin başına daş olsun. Sənə sənətkar deyəni görba gör olsun. Çoxdur sənin kimi mənə mənəm deyən. Dəryadır buna şahid nümunə. Müğənniliyi eli eli adını qoyub rapper. Allah bilir birazdan olmaq istəyəcək speaker. Murtuz müəllim, özünüzü gözləyin ha. Gözləyin ha. Yo, sənət mənə quş olub. Pul üstə qonmuş olub. Bu işə əl atan çox kəs qudurmuş olub. Səsinizi qıra-qıra, özünüzü cıra-cıra. Bura-vura qalxırsınız yuxarı necə? Həmkarlarınızın qeybətini qıra-qıra. Söyə-söyə, qalma-qala döyə-döyə. Özünüzü sənətkar sayırsınız öyə-öyə. Düşmüşsünüz küçələrə, o restoran sənin, bu restoran mənim. Üstəli reklamlarla da bezdirmişsiniz bizim milləti. Bu da bir show business, bu da bir qalma-qal. Hamı sənətdə olmaq istəyir. Ax saqqal, ay saqqal. Musiqi mədəniyyəti bata bata gedir. Müğənni bəstəkar bir-birini didir. Musiqi mədəniyyəti bata bata gedir. Müğənni bəstəkar bir-birini. Musiqi mədəniyyətinin bir qolu rapdir. Onu başa düşməyən ağıldan defektdir. Yo, yo, yo. Bəziləri edir söhbət. Rapdir güya bir növ qibət. Belə deyərlər bilsin gərək. 0-2-10 Rapdir gök tərzini gömək.
Reşat, Reşat ne verdi yeni dağıt. Ceza 22 gelir, oh my god. Korktum valan. 1-2-3, 1-2-3, ceza 22, fiziki güç sahibi olmasa belə tənqidiyle düşmənini məhv edər. Gəl TV-ni açaq, efirə baxaq, kanal çevrək, aha, oturaq rahat yerimizdə, haha, pul təlimizdə. Nə musiqi, nə də başqa mədəniyyət var bizdə. Kanala bomba olan izlət, zəni zəhləm gedir hamısından. Nostradamusun, tələbəsi mi oldunuz, olunca ulduz, buduz deyil, oldunuz xoruz. Bəziniz donuz, bəziniz quduz it, parazit, paparazilər oldum ama roza, tənqidim də az. Doza adım ceza yolum feza kadar uzak olup donup çönüp buza. Ömür o tuza koyulmuş kıyardım mı size. Anarhiya edepsizlik kalma kalmaz. A fucka hamısına dalbadal. Yok da efir yok da kanal yok da program. Hologramsız kasetler çıxaram. Sizi yere yıxaram. Ya bıçak sokaram ya da iki güllet çıxaram. Çünkü harab olup harab etmişsiz bu harabanı daha da harab. Yok da kalma kala daha marak. Bize ne show lazımdı ne de biznes. Ne baş başa ne de efirde seks. Atmak için stres. Yes. Yes.